2022-ci ildə Dövlət Gömrük Komitəsi ilk dəfə dövlət büdcəsinə 5 milyard manatdan çox vəsait köçürüb. Bunu Dövlət Gömrük Komitəsi Katibliyinin rəisi Əsgər Məmmədov şəxsi hesab vərəqəsi elektron xidmətinin təqdimatı zamanı bildirdi. Biz ilk dəfə 5 milyardlıq həddi keçdik Dövlət Büdcəsinə Gömrük Komitəsinin daxil olmaları üzrə. 4 milyardlıq ədəbi üzrə planımızı 4 milyarddan çox plan yerinə yetirdik. Və bu ilklər əslində çoxdur. Rəqəm ifadəsində 1 milyarddan yuxarı proqnozdan, yəni plandan artıq dövlət büdcəsinə vəsait topladıq, verdik. Biz məsələyə biraz konseptual yanaşırıq. Yəni hər hansı bir mal mövqeyinin, deyək ki, idxalının rüsumdan azad olunması bizim də marağımızdadır. Amma yetər ki, həmin rüsumdan azad olunan mal mövqeyi sonuçta dövlətin iqtisadi marağına, iqtisadiyyatın yüksəlməsinə, artmasına xidmət etmiş olsun. Biz istəyirik ki, Azərbaycana, xüsusən idxalda belə deyək də, Azərbaycana mallar idxal daxil olmadan öncə mal və nəqliyyat vasitələri barədə bütün məlumatlar öncədən Gömrük Komitəsinə daxil olsun. Onun barəsində həm subyektlər barəsində, həm mal mövqeyinə yönəlik biz risk dəhlizlərini müəyyən eləyək. Bütün görməli olduğumuz işləri görək ki, sahibkarlar da ölkəyə mal idxal eləyəndə artıq sərhədi çox rahat şəkildə keçsinlər. Əsgər Məmmədov sonda qeyd etdi ki, Dövlət Gömrük Komitəsinin əsas məqsədi tezliklə rəqəmsal gömrüyün qurulmasıdır.